Gənclər Fondu və Gəncliyin Sosial-İqtisadi İnkişafına Yardım İctimai Birliyinin Qayıdış adlı layihəsi çərçivəsində 13 adlı film hazırlanıb. Ekran işində bir qızın timsalında Xocalıda xalqımızın başına gətirilən faciələr göstərilib. Filmin ideyası baş verən faciəyə diqqətləri cəlb etməkdir. Çünki bilirsiniz ki, bugün dünya informasiya əsrində yaşayır və informasiya vasitəsilə biz artıq dünyanın bir çox ölkələrinə, bir çox cəmiyyətlərinə xitab edə bilərik. Məhz bu məqsədlə filmimizin rus dili və ingilis dili versiyalarında, titrlarında biz yayımını düşünürük yaxın gələcəkdə. Sosial şəbəkələr vasitəsilə biz yenə də dünya ictimaiyyətinin diqqətini məhz Xocalı faciəsinə çəkmək istəyirik. Filmin yaradıcı heyətinin gənclərdən təşkil olunması faciədən 29 il ötməsinə baxmayaraq onun yaddaşlarda qaldığı və unudulmadığını göstərir. Biz burada Xocalı faciəsini əslində topla, tüfənglə, müəyyən müharibə elementlərlə göstərmək istəmədik və bizə müasir kinematografiyanın elementləri lazımdır. Biz ona görə də əslində o qədər də ciddi yox, bəsit bir sujet xəttindən istifadə elədik. Müsahibim onu da qeyd etdi ki, yaradıcı heyət öz düşüncələrini ssenari vasitəsilə çatdırmağa çalışıb. Filmin əslində çatdırmaq istədiyi bir çox nüans var. Biz orada kiçik simvollardan və elementlərdən istifadə eləmişik ki, Azərbaycan tamaşaçısından əlavə də xarici tamaşaçı yüklənsin bu mesajlar və onlar da Xocalı faciəsinin necə acı, necə dərdli bir faciə olduğunu anlaya bilsinlər. Həm bu layihə, həm də bu mövzuda olan digər işlər Xocalı faciəsinin beynəlxalq aləmə çatdırılmasında böyük əhəmiyyət kəsb edir. Bəhram Nəcəfquluzadə, Səhər Çağı.